İran-Azərbaycan münasibətlərində gərginlik hər keçən gün artmaqdadır, deyir. Və İranın Azərbaycana qarşı çirkin təxribatları da yeni deyil. Dövlət Təhlükəsizlik Xidmətinin son olaraq İranın Azərbaycandakı cəsus şəbəkəsini ifşa etməsi və 5 nəfərin həbs edilməsi sözü gedən çirkin planların yalnız bir hissəsi idi, əziz tamaşaçılar. Eləcə də hərbi təlimlərlə Azərbaycanı hədələyən İran tez-tez müharibə siqnalları verməyi də unutmur. Dövlət Departamentinin mətbuat xidmətindən bildirilib ki, İranla Azərbaycan arasındakı gərginlik Birləşmiş Ştatların diqqət mərkəzindədir. Azərbaycanın haqlı mövqedə olduğunu deyən Birləşmiş Ştatlar rəsmi Bakının mövqeyini dəstəklədiyini bir daha təsdiq eləyib. İranın bölgə üçün təhlükə olduğunu çox açıq şəkildə bildirdik. Və bunu bildirdik. Biz vətəndaşlarımızın yanında olmağa, onları dəstəkləməyə və nəticədə İranın öz regionunda və bəlkə də ondan kənarda göstərdiyi sabitliyi pozan təsirə qarşı durmağa davam eləyəcəyik. Baxın, açıqlama bu istiqamətindədir, əziz tamaşaçılar.